Diqqətli olun. Son günlər əhali arasında virus yayılıb. Həkimlərin qulaq divi adlandırdığı xəstəliyə böyüklər və uşaqlar arasında rast gəlinə bilir. Bununla yanaşı, əhali arasında xüsusilə də uşaqlarda göy öskürək də geniş yayılıb. Həkimlər həyəcan təbili çalır. Xəstəliklə vaxtında mübarizə aparmasanız, bir sıra ciddi fəsadlara yol aça bilər. İnfeksiyon xəstəlikdir, yenə bu da yoluxucudur. Oğlan uşaqlarına da, qız uşaqlarına da qorxuludur. Orxidlə nəticələnə bilər, o da gələcəkdə sonsuzluq verir. Qızımda da oğluma vurdu qulağıma. Bu virusdur nədir? Eyni simptomları yaşayırıq. Göy öskürək, peyvənd vurulmayan uşaqlar daha ağır keçir. Uzun müddət öskürək olur, sonra elə öz-özünə keçir. Elə də uşaqda olur. Qripi qutarır, asqırma qutarır, öskürək qalır. Məktəbdə yayılıb, uşaqlar deyirlər, öskürməklər artıb. Uşaqlarınızı necəsə qoruyursunuzmu yoxsa? Həkim müayinələrinə tez-tez gəlirik, nə məsləhət görürlər, onlar eləyirik. Həkimlər deyir ki, hər iki xəstəlikdə risk qrupuna əsasən uşaqlar daxildir. Ən çox kiçik yaşlı uşaqlar üçün qorxuludur, bir yaşa qədər uşaqlar üçün. Bu dövrdə valideynlər bəzən uşağı soyuq dəymə kimi qiymətləndirir, səhvən soyuq dəyməyə qarşı müalicələr gedir və yaxud uşaq məktəbə gedir, bağçaya gedir, kollektivə gedir. Kontakt çox olduğuna görə, dediyimiz kimi hava damcı infeksiyası olduğuna görə yoluxma sayı da artır. O ki qaldı, xəstəliklə mübarizəyə peyvənd qarşısını alır. Çünki 2 ayından başlayırıq, biz uşaqlara peyvəndləmə gedir göy öskürəyə qarşı. 2 ayında, 3 ayında, 4 ayında bir də revaksinasiya deyirik, 1 yaş 6 ayında təkrar vurulur. Yəni bu 4 kursu keçən uşaqlarda tam qoruyur peyvənd göy öskürəkdən. Zülfiyə Nağıyeva deyir ki, qulaq dibi xəstəliyi də viruslar vasitəsilə yayılan kəskin infeksiyon xəstəliyidir. Əsasən uşaq və yeniyetmələrdə rast gəlinən xəstəlik ağız suyu bəzlərinin şişməsi nəticəsində yaranır. Xəstəlik özünü bir həftə sonra viruzə verir. Fidan Səfər, Bəkir Əşimov, Space Xəbər.